Bundan başqa İlham Əliyev bu gün Putin'den xahiş edib ki, və bu şey əlavə məlumatdır. Rusiyada yaşayanlar diqqətli olun. Bu gün Putin'den xahiş edib ki, İlham Əliyev də Putin arasında danışıq olubdu. İlham Əliyev bu gün Putin'den xahiş edib ki, səfərbərlik zamanı Rusiya qeydiyyatında olan vətəndaşlıq almış nə qədər Azərbaycanlar varsa, hamısını müharibəyə cəlb etsin və Putinlə İlham Əliyev arasında razılığa gəlinibdir. Rusiyadan Azərbaycana Azərbaycanların axınının qarşısını almaq üçün, kütləvi axının qarşısını almaq üçün basıb qırdıracaqlar. Maksimum 2 gün ərzində öz adamlarına görə saxlayıblar. Biletlər, dolar, birisi də pullu adamlarla sifariş edirlər, qapısına gəlir. Yəni, öz adamlarına, özlərinin bəzi daşınacaq sərvətlərinə görə 2 gün hava limanı açıq olacaq. 2 gündən sonra Azərbaycana hava yolları, quru yolları hamısı bağlanacaq. Təkcə dənizdən yük gəmilərinin yük daşıması açıq olacaq. Yəni, hava yolları tamamilə 2 günə bağlanacaq. Sadəcə öz adamları, öz əmlakları, qızılı, nəyisə var daşınası da ona görə 2 gündə bizdə məmur balalar da çoxdur.